Sinir sistemi sinir hüceyrələri və neyronlardan ibarətdir. Sinir hüceyrəsi öz cismi və çıxıntıları ilə birlikdə neyron adlanır. Neyronun 2 tip çıxıntısı var. 1-ci qısa şaxhəli dendritlərdən və şaxhələnməyən bir uzun çıxıntılı aksondan ibarətdir. Aksonun tək bir çıxıntısı olur, uzunluğu bəzən 1 metrə çatır. Dendritlər o yanmanı sinir hüceyrəsinin cisminə ötürür. Aksonlar isə oyanmanı hüceyrədən digər sinir hüceyrələrinə və işçi orqana nəql edir. Sinir sistemində məlumatlar ixtisaslaşmış hüceyrələr arası təmaslar, sinapslar vasitəsilə həyata keçirilir. Oyanma bir sinir hüceyrəsindən digərinə bioloji fəal maddələr vasitəsilə yerinə yetirilir. Məlumatı nəql edən hüceyrədən bioloji fəal maddələr A sinaps yarığına ifraz olunur və sonra qəbul edici hüceyrənin membranı ilə qarşılıqlı təsirdə olur və o yanma vəziyyətinə keçir. Neyronların bədəndə toplanntısından baş və onurğa beyni, sinir düyünlərinin boz maddəsi, neyronların çıxıntısından isə beynin ağ maddəsi, sinir lifləri və sinirlər əmələ gəlir. Organın hissə sinir lifləri qıcıığı qəbul edən və onu sinir impulslarına çevirən xüsusi tövrəmələrdə, hərəkət sinir lifləri isə sinirin uç çıxıntıları ilə orqanlarda qutarır. Baş beyində neyronların sayı 25 milyarddan, mühitdə isə 25 milyondan çoxdur. Əsinir sistemini mərkəzi və mühiti sinir sisteminə bölürlər. Mərkəzi sinir sisteminə baş və onurğa beyni daxildir. Növüti sinir sistemi nə isə baş və onurğa beynindən çıxan sinirlər və sinir hüceyrələri daxildir. Onlar da öz növbəsində innervasiya etdikləri üzvlərlə əlaqədə olaraq somatik, vegetativ və ya avtonom sinir sisteminə ayrılırlar. Vegetativ sinir sistemi də iki şöbəyə, simpatik və parasimpatik şöbələrə bölünür. Məsələn simpatik sinir ürəyin fəaliyyətini güvətləndirir və sürətləndirir. Parasimpatik sinir isə zəəiflədir və ləngidir. Hər iki sinir əks qarşılıqlı təsirdə fəaliyyət göstərsə də, vegetativ sinir sistemi bir sıra müstəqilliyə malikdir. Somatik sinir sisteminin fəaliyyəti iradidir, avtonom sinir sisteminin fəaliyyəti isə qeyri-iradidir. Məsələn, adam özü istədiyi vaxt ürəyinin fəaliyyətini, həzm prosesini ür ifrazını dayandıra bilməz. Mərkəz sinir sistemindən oyanmaları orqanlara nəql edən sinirlərə mərkəzdən qaçaq və ya hərəkət sinirlər deyilir. O sinirlərə ki, oyanmaları mühitdən mərkəzə nəql edir, onlara mərkəzə qaçaq, hissi və ya duyğu sinirləri deyilir. Hər hansı bir refleksin baş verməsi üçün müəyyən anatomik və fizioloji əsas lazımdır. Əks halda heç bir refleks yarana bilməz. Mərkəzi sinir sisteminin iştiraki ilə orqanizmin daxili və xarici qıcıqlara qarşı verdiyi cəld cavab reaksiyalarına refleks deyilir. Refleks haqqında anlayış elmə ilk dəfə 17-ci əsrin birinci yarısında Dekart tərəfindən daxil edilmişdir. Sinir impulsunun reseptorlardan işçi orqana qədər keçdiyi yola refleks gövəsi deyilir. Refleksin əmələ gəlməsi üçün refleks gövəsinin bütün hissələri tam olmalı, yəni fəaliyyət göstərməlidir. Refleks gövəsi 5 hissədən ibarətdir. Qıcıığı qəbul edən hissə reseptorlar, oyanmanı mərkəzi sinir sisteminə nəql edən duyğu və ya hiss, yəni mərkəzə qaçan sinir Oyanmanı aralıq neyronun iştiraki ilə hərəkət neyronuna nəql edən mərkəzi hissə, yəni mərkəzi sinir sisteminin bir hissəsi, oyanmanı mərkəzi sinir sistemindən işçi orqana aparan hərəkəti, mərkəzdən qaçağın sinir, işçi orqan, yəni alınan qıcığa cavab verən hissə. Hissi neyronlar reseptorları mərkəzi sinir sistemi ilə birləşdirib məlumatları ona nəql edir ya da özü reseptor rolu oynayır. Hərəkət neyronlar oyanmaları mərkəzi sinir sistemindən işçi orqana ötürür. Aralıq neyronlar hissi və hərəkət neyronları bir-biri ilə birləşdirir. Məsələn, baş beyini kəsilib atılmış, onurğa beyni sağlamat qalan qurbağanın pəncəsini zəif turşu məhluluna salandan bir neçə saniyə sonra pəncəni ordan çıxarır. Bu nə səbəb Tursunun pəncənin dərisində olan reseptorları qıcıqlandırmasına qarşı mərkəzi sinir sisteminin verdiyi cavab reaksiyasıdır. Bu refleksin alınması üçün refleks qövsünün hər bir hissəsi normal və tam olmalıdır. Qar refleksin düzgün elmi izahı 18-ci əsrdə Çex alimi Prokhaski tərəfindən verilmişdir. 19-cu əsrin 2-ci yarısında Seçenov refleks təlimini yeni nəzəri və təcrübi baxımdan işıqlandırmışdır. Seçenova görə, təkçə hərəkətlər deyil, şuur və psixi fəaliyyətin əsasını da reflektor prinsip təşkil edir. Sinir sistemi öz təkamülündə sadədən mürəkkəbə, ibtidaiyədən aliyə doğru aşağıdakı mürəkkəbləşməyə məruz qalır. Onurğasız heyvanlardan hidrada ilk dəfə sətkin və ya diffuz sinir sistemi əmələ gəlmişdir. Meduzalarda isə sapa bənzər sinir sistemi əmələ gəlmişdir. Onurğasız heyvanlardan qurtlar, malyuskalar, cücülər və dərisi tikanlılarda düyünlü sinir sistemi inkişaf edir, xordalı heyvanlarda borulu sinir sistemi inkişaf edir. Sinir sisteminin təkamülünə uyğun olaraq Reflektor reaksiyalarda sadə və mürəkkəb formalarda özünü göstərir. Onurğa beyni onurğa kanalında yerləşir. Yaşlı adamlarda onurğa beyninin diametri təxminən 1 sm, uzunluğu 40-45 sm, çəkisi isə 30 qrama qədər olur. Onun mərkəzində içərisi onurğa beyinin mayesi ilə dolu onurğa beyini kanalı keçir. Onurğa beyinini üç qışa örtür. O, xaricdən müdafiə funksiyasını yerinə yetirən sərt qışa, ortada hörümçək qışa, daxildə isə qan damarları ilə zəngin olan yumşaq qışa yerləşir. Onurğa beyninin diametri hər yerdə eyni deildir. Boyun və bel nahiyələrində iki qalınlaşma vardır. Burdan ətraflara gedən sinirlər çıxır. O, uzununa, ön və arxa şırımlarla sağ və sol paylara bölünmüşdür. Onun kəsiyinə baxdıqda daxildə boz, xarici də isə ağ maddələr görünür. Boz maddə haş hərfininə və qanadları açılmış kəpənəyə oxşuyur. Boz maddənin ortasında Onurğa beyni mayesi ilə dolu olan onurğa beyni kanalı yerləşir. Onurğa beyni boyunca boz maddə, ön və arxa boynuzlar, döş segmentində həmçinin yan boynuzlar yerləşmişdir. Boz maddənin ağ maddənin içərisinə girən hissəsinə boynuz deyilir. Arxa boynuza oyanmaları onurğa beyninə nəql edən hissi neyronlar daxil olur. Həmin neyronların cisimləri onurğa beynindən kənarda hissi sinir düyünlərində yerləşir. Arxa boynuzda və boynuzlar arasında oyanmanı hərəkət neyrona ötürən aralıq neyronlar yerləşir. Ön boynuzlarda hərəkət neyronlarının cisimləri yerləşir. Onlardan hərəkət kökləri əmələ gətirən uzun liflər çıxır. Bu köklər vasitəsilə oyanma işçi orqana ötürülür. Onurğa beyni reflektor və nəql edici funksiyanı yerinə yetirir. Ağ maddənin sinir lifləri onurğa beyninin nəql edici sistemini əmələ gətirir. Bədənin müxtəlif üzlərində yerləşən reseptorlardan onurğa beyninə daxil olan oyanmalar burada işlənir. Sinir impulsları formalaşır və işçi orqanlara, ürəyə, damarlara, skelet əzələlərinə, vəzlərə, bağırsağa ötürülür. Nəticədə həmin orqanların funksional vəziyyəti dəyişilir. Onurğa beyninin fəaliyyəti baş beynin nəzarəti altında olur. Baş beyin onurğa beyni reflekslərini tənzimləyir. Onurğə beyninin nəql edici yolunu qalxan və enən hissələrə ayırırlar. Qalxan nəql edici yollar oyanmanı baş beyinə, enən nəql edici yollar isə oyanmanı baş beyindən işçi orqana ötürür. Onurğə beyni Segmentar gurulu şamalıktır. İnsanda onların sayı 30-31-ə çatır. Hər fəqərə səviyyəsində büzdün fəqərəsindən başqa bir onurğa beyini segmenti yerləşmişdir. 31 cüt onurğa beyini sinirləri onurğa kanalında olan fəqərə arası dəlikdən xarij olurlar. Onurğa beyini aşağıdakı funksiyaları yerinə yetirir. Sinir impulslarını nəql edir. Burada bədən və daxili üzvlərin funksiyalarını tənzimləyən şərtsiz reflekslərin qövsləri qapı Onurğa beynində diafraqmanı hərəkət ettirən, sidik ifrazı, adifakasiya və cinsi funksiya mərkəzləri yerləşir. Baş beyində quruluş və funksiyaları ilə bir-birindən fərqlənən və getdikcə mürəkkəbləşən ayrı-ayrı şöbələr əmələ gəlmişdir. Onurğa beyninin davamı olan uzunsov beyin Arxa beyinin törəməsi, varol körpüsü və beyincik, orta beyin, aralıq beyin, uç beyin və ya baş beyin yarımkürələri. Baş beyinin sütun və ya kötük hissəsini uzun sov, arxa, orta və ara beyin təşkil edir. Baş beyin kəllə boşluğunun içərisində yerləşir. Orta yaşlı insanlarda baş beyinin kütləsi 1100-2000 qramdır. Onurğa beynində olduğu kimi baş beyində ağ və boz maddə ayırd edilir. Boz maddə xaricdə, ağ maddə daxildə yerləşir. Ağ maddə nəqlədici yolları əmələ gətirir. Bunlar baş beyinini onurğa beyni ilə, həmçinin digər şöbələri bir-biri ilə əlaqələndirir. Üç beyin həcmcə inkişaf edərək döldə beynin digər şöbələrinin üzərini örtür. O beyin yarımkürələri və ara beyini əmələ gətirir. Baş beyinin müxtəlif şöbələrindən 12 cüt beyin siniri çıxır. Bunlara qoxu, görmə, gözün hərəkəti, blokvari, üçlü, uzaqlaşdırıcı, üç, eşitmə və müvazinət, dil, udlaq, azan, əlavə və dil altı sinirlər daxildir. Uzunsof beyin onurğa beyinin davamıdır. İnsanda onun uzunluğu 2.5 sm, çəkisi 7 qrama çatır. Yuxarıdan varol körpüsü, aşağıdan böyük ənsedəliyə arasında yerləşir. Boz maddə daxildə, ağ maddə xaricdə yerləşir. Uzunsof beyində 4-cü mədəcik yerləşir. Uzunsof beyində bir çox həyati əhəmiyyətli mərkəzlər: tənəffüs, ürəyin fəaliyyəti, damarların tonusu, əmmə, çeynəmə, udma, mədə şirəsi, mədə evakuasiyası, mədəaltı və şirəsi, öd ifrazı yerləşir. Arxebeyin beyincik və varol körpüsündən əmələ gəlir. Körpü boz və ağ maddədən təşkil olunub. Burda beyincik yarımkürələrini mərkəzi sinir sisteminin digər şöbələri ilə birləşdirən çoxlu yollar yerləşir. Beyincinin pozğunluğu zamanı hərəkətlərin əlaqələndirilməsi və nizamlənməsi pozulur. Ətrafların hərəkət zamanı səndələməsi, titrəməsi, tez yorulma, xoruz yerişi və s. hallar üzə çıxır. Bu pozğunluqlar sonralar nisbətən bərpa olunur. Orta beyin körpü və ara beyin arasında yerləşir. O, dördtəpəli cisimdən və beyin ayaqcıqlarından ibarətdir. Dördtəpəli cismin ön təpələrində ilkin görmə, arxa təpələrində isə ilkin eşidmə mərkəzi yerləşir. Burada hərəkətdə əzələ tonusunda udqunma və tənəffüzdə iştirak edən qırmızı nüvə, qara maddə nüvələri vardır. Orta beyin əzələ tonusunu və bədənin pozasını tənzimləyir. Ara beyin iki əsas hissədən ibarətdir. Görmə qabarları talamus və qabarlağı sahə hipotalamus əmələ gətirir. Ara beyində 3-cü mədəciyin yan divarlarının aşağı hissəsində alt beyin artımı hipovis, yuxarı hissəsində üst beyin artımı epifiz yerləşir. Ara beyinə bitişən solğun növə hərəkət funksiyası yerinə yetirir. Aralıq beyinin funksiyaları bunlardır. Oyanmaları ara beyindən əsasən görmə qabarları vasitəsilə baş beyin yarımkürələrinə və əksinə nəql edir. Görmə qabarları bütün görmə, eşitmə, ləmissə və dad hissi qıcıqlarının ali qabıq altı mərkəzidir. Yuxu və ayıqlıq, emosiya və psixi fəaliyyəti idarə edir. Temperaturun tənzimi, maddələr mübadiləsi tənzimi, ürək-damar və həzm sistemi fəaliyyəti qabığaltı mərkəzləri hipotalamusta yerləşir. Hipotalamus və hipofiz digər vəzlərin fəaliyyətini tənzim edən neyrohormon hazırlayır. Yarımkürələrin üzərini boz maddədən ibarət olan qabıq qatı örtür. Qabığın altında ağ maddə vardır. Onun daxilində qabıqaltı nüvələr yerləşir. Hər yarımkürrə şırımlarla alın, təpə, gicgah və ənsə paylarına bölünür. Baş beyin yarımkürələri qabığında mərkəzi şırımdan öndə hərəki, arxada isə hissî nahiyələr yerləşir. Duyğu orqanlarından, əzələlərdən və vətərlərdən gələn impulslar hissi nahiyələrinə daxil olur. Beyin qabığını ənsə payında görmə hissiyatının qabıq mərkəzi yerləşir. Bu nahiyəni qıcıqlandırdıqda gözün qabağında sanki işıq yanıb sönür. Qıçqaq payında eşitmə hissiyatının qabıq mərkəzi vardır. Beynin yarımkürələri qabığından hərəkət i nahiyəsində yerləşən neyronların oyanması insanın sərbəst davranış hərəkətlərini yerinə yetirməsini təmin edir. Yaddaş, nitq, təfəkkür və müxtəlif növ davranışların idarə edilməsi kimi insana xas olan mürəkkəb funksiyalar baş beyin yarımkürələri qabığı ilə əlaqədardır. Yarımkürələrin üz səthi boz maddə, neyronlar və onların çıxıntısından ibarət olan baş beyin qabığından Altsetji ağ maddədən nəql edici yollardan əmələ gəlmişdir. Nəql edici yollar müxtəlif mərkəzləri ya bir yarım kürə daxilində ya da baş və onurğa beyinin sağ və sol yarısını ya da mərkəzi sinir sisteminin müxtəlif şöbələrini, ara, orta, uzunsof beyinini, beyinciyi və onurğa beyinini bir-biri ilə birləşdirir. Dabırın ümumi səthi 2000 2500 kvadrat santimetrdir. Qalınlığı orta hesabla 2.5 3 millimetrə bərabərdir. Beynin yarımkürələri qabığında 14-18 milyarddan çox sinir hüceyrələri, neyronlar var. Beynin yarımkürələrinin neyronları funksional xüsusiyyətlərinə görə 3 əsas qrupa bölünür. 1-ci qrupa aferent, hissiy və ya sensor neyronlar daxildir. Organizmin hiss özvlərindən siqnallar bu neyronlara daxil olur. 2-ci qrupa hərəkət neyronları daxildir. Onların lifləri beyin qabığından kənara çıxır. Qabığaltı sahələrin və beyin sütununun hərəkət mərkəzləri ilə əlaqə yaradır. 3-cü birləşdirici neyronlar. Bu neyronların lifləri qabığın bütün təbəqələrini bir-biri ilə əlaqələndirir. Qabıqda 3 ən dərin qırıışıq ayırt edilir. Bunlar yan mərkəzi və təpə ənsə şırımlarıdır. Bunlar beyini paylara bölür: alın, gecyə, təpə və ənsə. Təpə payında mərkəzi qırıışıqdan arxada arxa mərkəzi şırımda dəri əzələ hissiyyatı, ənsə payında görmə zonası, gecyəq payında dad və eşitmə zonası yerləşir. Beyinin içindəki irsi pozğunluqlar orqanizmdə bəzi maddələrin, məsələn, hormonların, bioloji fəal maddələrin, fermentlərin lazımi qədər sintez olunması ilə əlaqədardır. Buna görə də adi qidanın bəzi komponentləri orqanizmdə zəhərli maddələrə çevrilir. Bəzi uşaqların qanında bu cür zəhərli maddələrin toplanması onların əqli inkişafının pozulmasına səbəb olur. Organizmda bəzi vitaminlərin çatışmaması nəticəsində uşaqlarda normal inkişafın ləngiməsi ilə yanaşı psixii fəaliyyətin zəifləməsi baş verir. Əvvəllər bu xəstəliklərin əmələ gəlmə səbəblərini bilmirdilər və buna görə də onların qarşısını almaq mümkün olmurdu. Hazırda irsi xəstəlikləri vaxtında aşkar etməklə həmin pozğunluqların qarşısını almaq mümkündür. İnsan müəyyən gigiyena qaydalarına əməl etmədikdə sinir sistemindəki ləngimə ona zərər yetirə bilər. Məsələn, bəzi adamlar yemək yeyəyə -ye söhbət edir və ya kitab oxuyurlar. Bu kənar qıcıqlandırıcılar şərtsiz və şərti qida reflekslərini ləngidir. Nəticədə orqanizmin bəzi funksiyaları pozulur. Uzun müddət fiziki işlə məşğul olduqda müəyyən vaxtdan sonra mərkəzi sinir sisteminin müəyyən nahiyələri yorulmağa başlayır. Çox sürətlə yorulmanın qarşısını almaq üçün iş zamanı fasilə ilə istirahət etmək çox faydalıdır. Uzun müddət mürəkkəb zehni əməklə məşğul olduqda mərkəzi sinir sistemində yorulma baş verir. Burada ləngimə, oyanmaya üstün gəlməyə başlayır. Bunun üçün ən yaxşı vasitə zehni iş zamanı fasilələrdə başqa bir fiziki iş görməkdir. Zehni əməklə fiziki əməyin növbələşməsi sinir sisteminin normal fəaliyyəti üçün mühüm əhəmiyyətə malikdir. İnsanın yuxu rejimi pozulduqda və ya 2-3 sutka yatmadıkda sinir sistemi həddindən artıq yorula bilər. Bunun nəticəsində həmin adam uzun müddət əmək qabiliyyətini itirir. Təcrübələr göstərir ki, bir neçə sutka heyvanları yuxusuz qoyduqda onlar tələf olurlar. Beləliklə, sinir sisteminin yorulmasının qarşısını alan qoruyucu müdafiə vasitəsi səmərəli istirahətdir.